Bərdə rayon polis şöbəsinin əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsi və alqı-satqısı ilə məşğul olan şəxslər saxlanılıb. Keçirilən əməliyyat axtarış tədbirləri zamanı satış məqsədi ilə üzərində narkotik vasitə daşımaqda şübhəli bilinən əvvəllər məhkum olunmuş Bakı şəhər sakini Şamxalı Babayev saxlanılıb. Aparılan axtarış tədbirləri zamanı Şamxalı Babayevdən kağız bükümlərdə təmiz çəkisi 3,11 qram psixotrop maddə, metamfetamin, 0,53 qram narkotik vasitə olan heroin aşkarlanaraq maddi sübut kimi götürülüb. Digər saxlanılan şəxs Vasif Abdullayevdən isə kağız bükümdə təmiz çəkisi 5,73 qram psixotrop maddə olan metamfetamin aşkar edilərək götürülüb. Hər iki şəxs narkotik vasitələrin satışı ilə məşğul olduqlarını etiraf ediblər. Faktlarla bağlı Bərdə rayon polis şöbəsində araşdırma aparılır. Vüsal Rafiqoğlu, Mirələ Məhmədov, Aran TV, Bərdə.